Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə burma hazırlayırıq. Burma nədir? İndi görərsiniz. Gördüyünüz balqabaqdır yanımda və kartofdur. Onları soymuşam, indi qoyacağım bişməyə. Bizə yağ, qatıq, duz istiyor, bir yumurta, bir də lavaş lazım olacaq. İndi doğrayıb qoyduğum tərəvəzlərim bişdi. Balqabağa heç bir şey qatmadım, təkcə bir azacıq su dökmüşdüm. Börtlətdim. Kartofu isə bişirəndən sonra əzdim, biraz duz istiot qatdım. Vəssalam. İndi bunları qoyaq qırağa və gördüyünüz kimi qurudu, yaş deyil püre. Balqabaq da iri-iridir, əzilməmiş haldadır. Bir azacıq xırdalaya bilərsiniz istəsəniz. Hətta istəsəniz buna yağ soğan da eləyib qata bilərsiniz hər ikisinə. Mən eləmədim, mən biraz diyetik elədim, yəni tərkibində tərvəzdən başqa heç nə olmasın. Qabımıza bir xörək qaşığı qatıq götürdüm, üzərinə bir xörək qaşığı yağ əlavə edirəm. Yumuşaq istəyirsinizsə bir yumurta da əlavə edə bilərsiniz, mən isə yumurtanı təkcə üzərinə çəkəcəyəm. Lavaşı götürüb 4 yerə bölürəm və indi bunlardan belə burmalar hazırlayacağım. Bir boşqab götürüm ki, hər yer yağ qatıqla bulaşmasın. Yağın qatığın içinə duz istiot əlavə edəcəm. Qırmızı istiot əlavə edirəm, şirin qırmızı istiot və duz əlavə edirəm. Siz ürəyiniz istəyən ədəvanı əlavə edə bilərsiniz. Hətta istəyirsiniz şüyüd qoyun, istəyirsiniz... İndi o sizin istəyinizə bağlıdır. Ürəyiniz nədən xoşunuz gəlirsə, onu da qoya bilərsiniz. İndi qəşəcə bunları belə... bir tərəfindən yağlayırıq. Yağ qatıq, yumurta indi nə ilə qarışdırmışsınızsa. Hətta əgər mənimki kimi belə lavaşlarınız qurudursa, biraz su da əlavə edə bilərsiniz. İndi mən birinciyə əlavə eləmədim, ikinci də mütləq su əlavə edəcəm, çünki lavaşlar qurudur. Ortasından tuturuq, beləcə vururuq bunları. Adını da ona görə burma deyirəm. İndi bunun içərisinə içliyidən qoyuram. Bunu ətlə də hazırlamaq olar, göyərti ilə də hazırlamaq olar, peyndir ilə də hazırlamaq olar, nə ilə istəsəniz. Və uclarını qıvırıram üstünə, elə bil bükürəm belə və qoyuram tavamın içinə. Tavanı yağlasaz yaxşı olar bir balaca, çünki qurudu, altı da qızarsın. 2-2 üst-üstə qoyuram, yəni bir burmanın içində yarım lavaş olur da, belə olsun. Böyük eləyirsə, kiçik eləyirsə, 3-4 yerə bölmək olar, kiçik eləmək olar. Və bir-bir bunları tavaya yığırıq. Çox bir-birinə yapışdırmayın, arası qalsın. Sobanı qabaqcadan qoyun qızsın, 200 dərəcəyə. Və siz hazırlayıb qutarınca soba qızacaq. Mən də artıq görsünüz, kartofla olanları qutardım. Mən çox eləmədim, sizə göstərmək istəyirdim ona görə. Və indi balqabaqla olanları eləyəcəm. 2 dənə balqabaqla olanı eləyəcəm. Bu mənim üçün, kartofla olan da nəvəm üçün. Bunları da beləcə... Balqabaqla olanın arasına gördünüz, darçın səptim, 2 lavaşın arasına yağlayandan sonra. Balqabağı da qoyacağım indi. İstəsəz balqabağı da darçın vura bilərsiniz, ləzzətli olur. Bir də ki, balqabağı çox pişirməyin. Bir azacaq pörtlənsin, bəsdir, haradasa bir 5-7 dəqiqə. Və bununla da demək olar ki, hamısını elədik. Məndə 6 ədəd alındıb və axırıncını da yağladım. Qalan kartofu da bura əlavə elədim. Nə balqabaq qaldı, nə kartof qaldı. Baxın, beləcə yumaqlar alındı. Üzərinə də bir azacaq qalan qatıq yağdan sürtdüm ki, aralarını elə bir axsın, çox quru alınmasın. Üstünün də yumurtanın sarısını
sürdəcəyən, təkcə sarısını, ağını yox. Bu da sizin nahar yeməyiniz ola bilər. Çox ləzzətli. O qədər də kalorisi yoxdur. Kartoflu olanların üstünə çörək otu qoyuram. Balqabaqlı olanların üstünə heç bir şey qoymuram və aparıb qoyuram sobaya. 15 dəqiqədən sonra artıq hazırdır. Çıxartdım. Baxın, gördüyünüz kimi bu cürə qızardılar. Hələ mən onları çox qızarmağa qoymadım. Biraz da qalsaydı daha yaxşı olardı. Və qəşəcə bunları yığırıq boş qabımıza. Nə xəmir yaydıq, yoğurduq, heç bir şey eləmədik 5 dəqiqəyə. Əgər soyuducunuzda lavaş varsa, bunu çox tezliklə həll edə bilərsiniz. Ləzzətli, görünüşlü, qonağınızı qarşılaya bilərsiniz bu cürə. Xoşunuz gəldi, xoşunuz gəldisə mütləq paylaşın. Paylaşmağı yadınızdan çıxarmayın. Doğrudan da çox həm sərfəli, həm də göstərişlidir. Ortasına da indi soğuz qoyacağım. Ürəyiniz istəyən soğusu qoya bilərsiniz. Hətta heç bir şey yoxdursa, keçub ya konservləşdirilmiş bəlkə pomidorlarınız var, duzlu xiyar var. Hər neysə bir qabın içinə qoyun, ortasına da onu qoyun. Və salam, bununla sizin servisiniz də tamam olur. Özünüz də gedib bir stəkan çayınızı ya qəhvənizi töküb oturub, xoşcanlıqla yiyib içə bilərsiniz. Şirində söhbətlərinizi edərsiniz. Yenə də yadınıza salın, videonu paylaşmağı, like etməyi, rəylərinizi yazmağı unutmayın. Mütləq abunə olmayanlar abunə olsun və yenə də mənə qonağa gəlsin. Mən bildiklərimi sizə öyrətməyi, paylaşmağı çox sevirəm. Sağ olun, sağlıqla qalın. Ruzu bərəkətiniz başınızdan aşıb dərsin. Eviniz gülüşlə, şənliklə dolu olsun. Bu həyat o qədər də uzun deyil. Qoyun, o həmişə sizə uğurlar gətirsin. Sağ olun, sağlıqla qalın. Xudafiz.